Bari üzümü tutup sana diyorum. Prensen Cener Prensen Dilham Əliyev. Sahil Baba'ya ver. Reddelen koç çıxın. Cemaate kırarlar. Bak da Sahil Baba'ya. Utan Kazarsa çöp izin cümle yaşayırıq. Bak Sahil Baba'ya. Sana balanın başına o böyle gelsin oyunlar. Mən Azərbaycanda gerekli oğlanlar üzümü tutup deyirəm. Mən məmurlardan heç bir yardım görməmişəm. Qaç eləyin. Mənə imdad olun. Yardım eləyin. Cəlilabad rayon Uzuntəpə kənd sakini Rabil Rəhimov kanalımıza müraciət edərək bildirir ki, onun ağciyərinin bir hissəsi yoxdur və buna görə əlillik təyin edilib. İndi isə onun pensiyası dayandırılıb və heç bir yerdən gəliri olmadığını deyir. Şikayətçi yenidən VTK sənədlər göndərsə də ona imtina gəlib. Bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş tez bir zamanda əməliyyat edilməlidir, lakin onun bunun üçün heç bir imkanı yoxdur. Rabil bəy üzünü Azərbaycanın qeyrətli oğullarına tutaraq ona kömək edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Rəhimov Rabil Rəhimov, Cəlilabadın Uzuntəpə kənd sakini. Qeyrətim bu ki, Sahil Babayev, yəni birinci mənə 50 mən imtina verildi. Sonra mənə verildi, 130 manat pensiya verildi. Ondan 64 manat kəsildi. Sonra təzə mənə imtina gəldi. Mən nəcür yaşayayım? Bak üzümü tutup sana diyorum, Prezident Cener Prezident İlham Əliyev, Sahil Baba'ya ver, reddelen koç çıxın, cemaate kırarlar. Xahiş edirəm sizden, bak mən də insanam, 10 ildən sonra mənim övladım sizin əsgəriniz olacaq. Mənə baxım, nə cür ibrət götürüb ki sizi vətənə qorursun. Bak nə cür qorursun da. Bak aziz xalqım, mənə səs verin. Xahiş edirəm sizden, artıq dərəcə. Bak mən 3 ilin ərzində 4 dəfə əməliyyata düşmüşəm, mən bir dənə ağciyərlə yaşayıram. Bax, mən nə cür yaşayayım? Mənim yaşayışım dahana. Yeməyə mənim qonşudan çörək alıram. O bir çətin mənə 2 dənə yumurta verir, 3 dənə yumurta verir, bir nəqarı. Və mən hardan gəlirim vardı. Bax da Sahil Baba, utan Xəzərsə çöp izinə gündə yaşayırıq. Gedin invalidlərin, bizim kimlərin pensiyası gəlsin, balaza gecizlərin. Sizin xəstəliyiniz, bax bu. Mənim xəstəliyim, hərbdə mənim xəstəliyi tapışım. Yəni mənim əvvəl şəkillərimə də bax, o baxsın bütün hamısı. Yəni orada görsünlər. Nə baş verib hərbidə, bax onunla? Mən hərbidə döyüldüm, mənim ağzıma çirk gəldi. Aha. Bax, Sahil Babayev, bax. Balan ölsün sən, Sahil Babayev. Bax, Cənab Prezident İlham Əliyev, mən sizə imdad istəyirəm. Vallahi Allah haqqı elə eləmin ki, and olsun Allaha. Yazaram bax ərzəmdə, hamısını imtina eləyirəm Azərbaycanla. Ne de zamanca Almanya'da harsa yaşayırlar, imtina edelim Azerbaycan'la. Dillerinden 5 tane polis gelir, aparat sokur içeri, 5 tane onları mukavir atır, 5 tuska, tuska içeride kaldı. Niye kalmalı ya? Gel, bak ağzını yurtu gel burada, ben gösterebilirim. Yani Ahmet'in yeri lazerin yandırılır. Bak Sahil Baba, sana balanın başına böyle gelsin oyunlar. Sahil Baba, sen dedan yollamıyor be Sahil Baba dermanları. Sen dedan yollamıyor. Onun bunun gelip hamısı gelip 5 mal 3 mal yardım edilir onda dermana. Allah'ımız hakkı kim gelip Allah'ın məsciddən gelip 55 mal verir derman getirirler mənə. Bak dermanım odur tarafı sizim asma. Mən onun hardını tapmalım. Yaşar şerif saçını hamısı şerif. Koy baksın sahabeyi xazar çeksin. Mən Azərbaycanda gerekli oğlanlar üzümü tutup deyirəm. Mən məmurlardan heç bir yardım görməmişəm. Neyse, bundan sonra görmeler istemem onlardan. O bizi bu dairede saldılar. Hansı rüşvet xoruğu eləyirsə, mən Azərbaycan qeyrətli kardeşlere, atalara, analara, bacılara üzümü tutup deyirəm. Xahiş elə, mənə imdad olun, yardım eləyin. Yəni 10 ildən sonra mənim balam əsgər olacaq yenidə. Mənə xahiş eləm, yardım eləyəsən. Mən əməliyyat olmalıyım, malcı olmalıyım, çatdıra bilmirəm. Heç yerdən gəlirim yoxdur. Pul verib onca pensiya düzəltdirim, kəsilməz də belə çıxır. O kadar invalidlerin, pul vermeyenlerin pensiyaları kəsilir. Pul verenler neyse pensiyası kəsilmir. Pul vermeyenlerin pensiyası kəsilir. Ağır xəstələr qalır pensiya kəsilir. Yüngül xəstələrə baxsa pensiyası kəsilmir. Bu harda qanundan çıxır. Yazıb ki Rəhimov Rabil Rəhimoğlu. Sizin üçün verilən 04.15.2020 yıl tarixində göndərilən əlavə müalicələrin ehtiyacı olunması səbəbindən əlillik təyinatı imtina edildi. Yəni Azərbaycanın qeyrətli oğlanlara mən üzünü tutup deyirəm. Xahiş edirəm, mənə imdad, yəni yardım eləyəsiniz.